Xəbərdə daimi etimad göstərdiyiniz ATV Xəbərin studiyasından salamlayıram sizi. Axşamınız xeyir olsun, əziz tamaşaçılar. ATV Xəbərin əsas buraxılışını təqdim edirik. Prezident İlham Əliyevin sərəncamı ilə İlham Ənvəroğlu Nəzərli Azərbaycanın Fələstin dövlətində təmsilçilik ofisinin rəhbəri təyin edilib. Prezident İlham Əliyev Türkiyənin Ədalət və İnkişaf Partiyası sədrinin birinci mavini Binəli Yıldırımı qəbul edib. Görüşdə Rəcəb Tayyib Ərdoğanın Türkiyə prezidenti seçildikdən sonra ilk dövlət səfərini Azərbaycana etməsi qeyd edilərək səfərin səmərəli keçdiyi vurğulanıb. Söhbət zamanı Türk Dövlətləri Təşkilatı çərçivəsində əməkdaşlığın daha da genişlənməsinin əhəmiyyətinə toxunulub. Binəli Yıldırımın Ağsaqqallar Şurasının sədri kimi təşkilat çərçivəsində fəaliyyəti vurğulanıb. Azərbaycanda olduğu müddətdə nümayəndə heyəti ilə birlikdə Şuşaya gedəcəyini və orada aparılan geniş miqyaslı tikinti quruculuq işləri ilə yerində tanış olacağını bildirən Binəli Yıldırım, Ağsaqqallar Şurasının sədri kimi Türk Dövlətləri Təşkilatı çərçivəsində əməkdaşlığın daha da genişlənməsinə öz töhfəsini verəcəyini vurğulayıb. Söhbət zamanı Yeni Azərbaycan Partiyası ilə Ədalət və İnkişaf Partiyası arasında uzun illər uğurlu əməkdaşlığın həyata keçirildiyi məmnunluqla qeyd edilib. Naxçıvan istiqamətində mövqelərimiz yenidən intensiv atəşə tutulub. Müdafiə Nazirliyindən verilən məlumata görə Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vedi rayonunun Arazdəyən yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini yenidən müxtəlif çaplı silahlardan intensiv atəşə tutub. Müdafiə Nazirliyindən bildirilib ki, əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Xarici İşlər Nazirliyi Naxçıvan istiqamətində törədilən növbəti hərbi təxribatla bağlı bəyanat yayıb. Bəyanatda Ermənistan tərəfinin hərbi təxribatı qətiyyətlə pislənib və Ermənistandan son zamanlar daha da artan təcavüzkar ritorikadan əl çəkmək, bölgədə gərginliyi artıran bu kimi addımlara son qoymaq tələb edilib. Bununla yanaşı Xarici İşlər Nazirliyi güya Azərbaycanın Ermənistanda tikilməkdə olan metallurgiya zavodunu məqsədyönlü şəkildə hədəf alması barədə Ermənistan Xarici İşlər Nazirliyinin bəyanatını qətiyyətlə rədd edib. Qeyd olunub ki, öhdəliklərinə zidd olaraq bölgədə iqtisadi inkişafa təkan verəcək kommunikasiya xətlərinin açılmasına hər vəclə mane olan tərəf də Ermənistandır. Bölgədə Azərbaycanın apardığı sülh quruculuğu tədbirlərinə və yenidən qurma işlərinə qarşı təxribatlara görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Bəli, Ermənistan Silahlı Qüvvələri eləcə də Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən törədilən təxribatlar intensivləşib. Ekspertlər deyir ki, son günlər Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi və Şuşa rayonu istiqamətində atəşkəsin pozulması nəinki Ermənistan siyasi rəhbərliyinin eləcə də kənar qüvvələrin regionda gərginliyi artırmaq cəhətlərindən xəbər verir. Ermənistan siyasi rəhbərliyi Brüsseldə, Reykjavikdə, Moskvada eləcə də Kişinevda Azərbaycanın ərazi bütövlüyünü tanıdığını rəsmən bəyan etsə də, Azərbaycan-Ermənistan şərti sərhəddində silaha əl atır, təxribatlar törədir. Aydındır ki, danışıqlar masasında əldə olunan nəticələr rəsmi İrəvanı qane etmir. Ermənistan rəsmilərinin verdiyi açıqlamalardan bəlli olan odur ki, qarşı tərəf diplomatik manevr edərək Qarabağda yaşayan etnik ermənilərin hüquq və təhlükəsizliyinin müzakirə olunması üçün beynəlxalq mexanizmin yaradılmasına nail olmağa çalışır. Ermənistan tərəfi xüsusilə 44 günlük müharibədən sonra məğlub bir durumda olduğunu çox gözəl başa düşür və Ermənistan tərəfi hesab edir ki, əgər hər hansısa bir saziş bu şərtlər altında imzalanarsa, bu Ermənistan üçün ikinci kapitulyasiya o akt ola bilər və belə bir vəziyyətdə hər hansısa diplomatik danışıqları sabotaj etməyin əsas üsullarından biri, hansı ki, ənənəvi olaraq Ermənistan tərəfindən dəfələrlə istifadə olunub, hərbi təxribatlara əl atmaqdır. Məsələ bununla bitmir. Azərbaycan və Ermənistan arasında sülh sazişinin imzalanmasında deyil, qarşıdurmanın silahlı toqquşmaların baş verməsində maraqlı olan tərəflər də var. Məsələn, elə Fransa. Bu ölkə Ermənistandakı səfirliyində hərbi attaşı postu yaradıb və Ermənistanın yenidən silahlandırılması prosesini həmin attaşı vasitəsilə koordinasiya etmək niyyətindədir. Bununla yanaşı rəsmi Paris, Fransa şirkətlərinin Hindistanda müştərək istehsal etdiyi hərbi texnikanın Ermənistana ötürülməsinə də razılıq verib. Ermənistan və Azərbaycan arasında diplomatik danışıqlar da məhz bu cür təxribatların baş verdiyi məqamda təbii bir durğunluq mərhələsinə qədəm qoymuşdu. Vaşinqtonda iki ölkənin xaricilər nazirlərinin görüşəcəyi ilə bağlı müəyyən məlumatlar getsə də, xüsusilə Ermənistan Xaricilər Nazirliyi tərəfindən rəsmi şəkildə bəyan edilmişdir ki, iyun ayının 12-sində görüş baş tutacaq. Lakin biz bu
görüşün şahidi olmadık. Digər tərəfdən Azərbaycanın Xankəndi və ətraf bölgələrində erməni terrorçularının qalmasında, bölgədə hər an silahlı toqquşma ehtimalının olmasında maraqlı olan digər tərəflər də var. Məhz həmin qüvvələr ərazilərimizdəki erməni terrorçularına hərbi təlimlər keçir, onların silah-sursatla təmin edilməsi üçün əllərindən gələni edirlər. Bütün bu məkirli planların bir məqsədi var. Cənubi Qafqazda sülhün əldə olunmasına hər vəclə mane olmaq. Pərvin Muradzadə, Şəhriyar Rəhmədli, ATV Xəbər. Ermənistanda əsir saxlanılan Azərbaycan ordusunun əskəri Akşin Bəbirov ailəsi ilə əlaqə saxlayıb, video zəng Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəçiliyi ilə baş tutub. Ermənistanda əsir saxlanılan digər hərbçimiz Hüseyn Axundovun anası oğlundan məktub alsa da övladı ilə hələ də danışa bilmədiyini deyib. Bununla bağlı Beynəlxalq Qızıl Xaç Komitəsinə müraciət etsə də, komitədən qarşı tərəfdə hələ məhkəmə yekunlaşmadığına görə video zəngə icazənin olmadığı bildirilib. Xatırladaq ki, Azərbaycan ordusunun əskərləri Akşin Bəbirov və Hüseyn Axundov aprelin 9-da Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd ərazisində əlverişsiz hava şəraitində itkin düşüblər. Onların yolu azaraq Ermənistan ərazisində keçdiyi məlum olub. Hər iki əsgər Ermənistanda əsir götürülüb və onlara qarşı saxta ittihamlarla cinayət işi açılıb. Bugün növbəti tarixi anlara şahidlik edirik. Böyük qayıdış çərçivəsində artıq ikinci köç karvanı Laçına yola düşüb. 22 ailənin öz ata-baba evləri yeni üslubda təmir edilərək onlara təqdim olunub. Artıq onlar öz doğma yurd yuvalarına çatıb. Əməkdaşlarımız onların köç prosesini yaxından izləyib. Laçınlılar təəssüratlarını ATV Xəbərlə bölüşüb. Baxaq görək hansı hissləri yaşayırlar. Qayıdış çərçivəsində artıq ikinci köç kərvanı Laçına yola düşür. 72 nəfərdən ibarət 22 ailə öz dədə-baba torpağına köçün sevincini yaşayırlar. Çox şükür bugünə, Allahın bugünə min şükür. Heç təsəvvürümüzə də gətirmirdik ki, 31 ildən sonra biz yenidən öz torpaqlarımıza qayıdarıq. Dünya durduqca prezidentimiz yaşasın. Bizi o torpağa qaytaran bax bulardı. Öz yurdumuza, elimizə, obamıza qayıdarıq. Amma təəssüflər, heyf ki, valideynlərimizi itirdik burada. Onlarla gəlmişik, onlarsız qalırlar. Şəhidlərimizə rəhmət, qazilərimizin canı sağ olasın. 14 iyun onların yaddaşında qızıl hərflərlə yazılan əbədi günə çevrildi. Bu ailələrin qismətində Milli Qurtuluş gününü öz doğma torpaqlarında keçirmək də var imiş. Sevinirik ki, öz torpağımıza gedirik. Bundan gözəl ismi ola bilər. Bilirik ki, gedirik öz evimizdə rahat yaşamağa. İndiyə qədər 31 ildə nə gecə rahat yatmışam, nə günüz ki, kimin sevində yatmışam. Amma indi gedib öz evimdə rahat yatacağım. İnşallah amımıza xeyirli olsun. 31 ildən sonra bu sevinci yaşamaq çox böyük, həm sevinçli, həm kədərli. Doğma Laçın, qarşıla, əbədi sakinlərin gəlir. Əziz sakinlər, Laçında görüşmək diləyi ilə yolunuz açıq olsun. Bəli budur, 31 illik həsrət sona çatır. Laçınlılar öz doğma yurdlarına ayaq basırlar. 22 ailədən ibarət 72 nəfərin yol boyu saatlarla davam edən həyəcanı sona çatır. Bir sözlə, torpaq niskilinə son qoyulur. Xoş gəldiniz, doğma yurdun əzəli sahibləri. Qəhəb o, danışaq üzrə. Neçə il dəsrətində idi? 31 il 28 gündür Laçından çıxmışıq. Bugünə şükür. Laçını belə təsəvvür eləyirdin bu formada? Yox. Çox qəşək, çox əla. Neçə gündür mən evdə gözyaşlarımla bu anı, bu dəqiqəni gözləmişəm. Min şükür, ölənlərimizə rəhmət. Biz 31 ildir ki, bu torpaqlara həsrət qalmışıq. Biz bunları hər gün, hər saniyə, hər an gözləmişik. Ona görə bugün üçün Laçına qayıtmağımız bizim üçün böyük şərəfdir, böyük uğurdur, böyük qələbədir. Ümumilikdə bu il ərzində Şərqi Zəngəzura, eləcə də Qarabağa 2000 ailənin, yəni 10.000 keçmiş məcburi köçkünlərin yerləşdirilməsi planlaşdırılır. İlin sonuna qədər Laçına 1100, Şuşaya 450, Füzuliyə
267 ailənin, Zəngilana isə daha 100 ailənin köçürülməsi planlaşdırılır. Qeyd edək ki, Füzuli sakinlərinin ilk köç prosesi sentyabr-oktyabr aylarına gözlənilir. Aytəş Babayeva, İsmail Əmirli, Əli Əkbərov, Samir Göylərli, ATV Xəbər, Laçın. Bəli, Laçına növbəti köçü yaxından izləyən əməkdaşımız İsmail Əmirli hazırda Laçındadır. İndi əməkdaşımızla birbaşa bağlantı yaradırıq. Axşamın xeyir olsun İsmail. Axşamınız xeyir olsun. İsmail, Laçına köçənlərin yerləşən möhtəşəm şəhərdən, Laçından salamlayırıq hər bir kəsi. Bugün növbəti köç baş tutdu. Belə ki, səhər saatlarından etibarən 22 ailədən ibarət 72 nəfər Laçına üst tutdu. Laçına qədəm qoyan Laçınlılar kimi ağladı, kimi də yenidən qurulan bu möhtəşəm şəhəri heyranlıqla izlədi. Qeyd edim ki, 1992-ci ilə qədər olan Laçını qonaqlar qeyd etdilər ki, həmin Laçından daha maraqlı, daha gözəl Laçın inşa olunub, şəhəri inşa olunub. Qeyd edim ki, 1992-ci ildən 2020-ci ilə qədər, yəni 28 illik işğal dövründə Laçının istər şəhərində, istərsə də kəndlərində daş-daş üstünə qoyulmadı. Bütün şəhər və kəndlər viran idi. Lakin buna baxmayaraq mümkünsüz kimi görünən qısa bir vaxt ərzində, zaman kəsiyində şəhər yenidən inşa olundu. Möhtəşəm dizaynda, möhtəşəm üslubda. Hətta belə deyək, Laçınlıların rahat yaşaması üçün bütün lazım infrastruktur quruldu ki, onlar başqa şəhərə və yaxud başqa bir rayona getməsinlər. Hazırda izləyirsiniz, məndən arxada evlərdir, yeni inşa olunan evlərdir, onların bəzilərində yaşayış var, bəzilərində isə bugün bir neçə saatdan sonra artıq köçəcəklər. Hazırda qonaqlar deməyək, sakinlər ki, biz qonağıq, şam yeməyindədirlər, birazdan sonra evlərinə keçəcəklər, onlara mənzillərinin açarları təqdim olunacaq. Laçında şəhərin özündə, digər kəndlərdə quruculuq işləri hazırda da davam edir. Müəyyən evlər tikilir, evlərin sayı artırılır. Bütün lazım infrastruktur şəhərdə qurulub. Mənim çatdıracağım xəbərlər bunlar idi. Qeyd edim ki, bir məsələni də bundan əvvəl, yəni ötən ay, mayın 27-sində 20 ailədən ibarət 97 sakin də Laçını üst tutdu. Artıq onlar 20 gündür ki, burada yaşamağa davam edirlər. Çatdıracağım xəbərlər bunlar idi. Sualınız yoxdursa, söz sizdədir. İsmail, təbii ki, onların Laçına köçənlərin sevincini sözlə ifadə etmək çətindir. Bunu sözlə həm necə ifadə edəsən, bunu tapmağın özü belə çətindir. Ümumilikdə nələr yaşanır? Onların keçirdiyi hissləri çatdırmağa çalış bizə. Və bu vaxta qədər, yəni ilkin mərhələdə Laçına köçənlərin həyat şəraiti necədir? Onlar həyat şəraitindən razıdırlarmı? Necədir vəziyyət, ümumi vəziyyət? Bəli, az əvvəl qeyd etdiyim kimi onlara lazım olan bütün infrastruktur yaradılıb ki, onların yəni hər biri artıq 31 ildir ki, torpaq həsrəti çəkirdilər və onlara, belə deyim, bir balaca ev də kifayətdir ki, yəni içərisinə girsinlər, Laçın öz doğulub boya başa çatdıqları torpaqlarında olsunlar. Amma buna baxmayaraq qeyd etdiyim kimi bütün lazım işlər görülüb. Yəni burada hər hansısa bir uzaq bir əraziyə istər tibb üçün, istər digər kommunal xidmətlər üçün getməyə ehtiyac yoxdur. Yəni burada onlar üçün lazımı bütün şərait yaradılıb. Bugün gələnlər isə, bəli, təbii ki, onlar yol boyu müxtəlif həyəcanla, saatlarla yol gəldilər və artıq Laçına çatdıqda qeyd etdiyim kimi kimləri ağladı, kimləri də heyranlıqla Laçını izlədi və bildirdilər ki, yəni əvvəlki Laçından yaxşı mənada əsər əlaməti yoxdur. Yəni 1992-ci ilə qədər olan Laçından daha maraqlı, daha fərqli üslubda inşa olunub hazırki Laçın şəhəri. Təşəkkür edirəm İsmail. Çox sağ ol. Bir daha xatırladaq ki, Laçına növbəti köçü yaxından izləyən və ən son məlumatları bizə əməkdaşımız İsmail Əmirli çatdırdı. Bəli, biz Qarabağa qayıdırıq və keçmiş məcburi köçkünlər artıq dədə-baba yurdlarına qovuşduqca biz bütün dünyaya göstəririk ki, biz qısa müddət ərzində Qarabağı tam formada yenidən dirçəldik və orada öz xoş güzaranımızı sürəcəyik. Davam edirik. 14 ölkədən gələn MTP təşkilatının 35 səyyahı Qarabağ və Şərqi Zəngəzurda səfərdədir. Qonaqlar bugün Ağdam və Tərtər rayonlarının Suqovuşan və Talış kəndlərində olub. Səfərin əsas məqsədi işğaldan azad olunan ərazilərimizdəki dağıntıları, vandallıq aktlarını xarici səyyahlar vasitəsilə dünya ictimaiyyətinə çatdırmaqdır.
Yerlə yeksan edilmiş xarabalıqlar şəhərini xatırladan Ağdam. Bir yandan məhv olmuş evlər, tarixi tikililər, digər tərəfdən aparılan bərpa işləri küllərindən doğan şəhər. Dünyanın 4 əsas səyahətçilər qrupundan biri olan Most Traveled People klubunun üzvlərinin Qarabağ və Şərqi Zəngəzurla tanışlığı həbəs yerə Ağdamdan başlamadı. Çünki 30 il ərzində Ermənistan tərəfindən törədilən dağıntıların miqyasını təsəvvür etmək üçün Ağdamı görmək kifayət edir. I got a bit scared, to be honest. But then, you know, düzünü desəm, buranı ilk gördüyümdə qorxu hissi keçirdim. Düzdür, bir çox yerlərdə dağıntıların şahidi olmuşam. Amma miqyası heç vaxt belə böyük olmayıb. Bizim burada təhlükəsizliyimiz təmin edilir. Amma yaxın vaxtda bütün insanlar, xüsusən keçmiş məcburi köçkünlərin bu yerlərə təhlükəsiz qaydışı təmin edilməlidir. Qonaqlar xarabalıqlar arasında yeni infrastruktur layihələrinin, sürətlə yenidən qurma işlərinin də şahidi oldu. Ağdamda aparılan mina təmizləmə prosesi haqda səyyahlara məlumat verildi. ...15 santimetrede bir mayın mevcut. Hal böyleyken, durum böyleyken burada yaşam sürülebilmesi, Azerbaycanlı insanların, Türklerin burada yaşayabilmesi mümkün olmamış. Bu tabii ki bizi çok etkiledi. Tabii ki ama etkileyen bir de başka şey, burada Azerbaycan devleti çok ciddi bir çalışma yürütüyor. Hem mayınların temizlenmesi, hem burada yeniden inşaatların sürdürülüp halkın tekrar geriye döndürülebilmesi hususunda. Xarici səyyahların növbəti dayanacağı Tərtər rayonunun Suqovuşan ve Talış kentleri oldu. Qonaqlara ermənilərin Tərtər çayda ciddi ekoloji problemler yaratması barədə məlumat verilib, bildirilib ki, ermənilər torpaqlarımıza ve cəbhəyanı rayonların əhalisinə zərər vermək için Suqovuşan su anbarının suyunu kəsiblər. Nəticədə əkin sahələrinin suvarma suyu ilə təminatında çətinlik yaranıb. Suqovuşan işğaldan azad edildikdən sonra isə uzun illər su təminatının çətin olduğu rayonlar su ilə təmin edilib. So many new things. We went to Ağdam and the mosque is finished. Bu səfərdə bir çox yeniliklərlə üzləşdim. Ağdamda olduq və Cümə məscidinin bərpası artıq yekunlaşır. Sonuncu dəfə 2021-ci il sentyabr ayında Ağdamda idim. Və bugünlə müqayisədə çox böyük inkişafın şahidi oldum. Ərazilərin qısa zamanda inkişaf etdiyini deyə bilərəm. Yeni yolların salınması, tikililərin inşası təqdirə layiqdir. Amma bununla yanaşı bu torpaqlardan çıxarılan və hələ də qayıda bilməyən insanların acısı var. Gələcəkdə bu yerlərin turizm baxımından geniş imkanları var. Qeyd edək ki, dünyanın 100-dən çox ölkəsinə səyahət edən insanları bir araya gətirən Most Traveled People təşkilatı 2005-ci ildə yaranıb və hazırda 30 mindən çox üzvü var. Təşkilatın üzvlərin növbəti 3 gün ərzində Kəlbəcər, Laçın, Qubadlı, Zəngilan, Cəbrayıl, Füzuli, Xocavənd və Şuşaya səfər edəcək. Xatırladaq ki, bu, beynəlxalq səyyahların işğaldan azad olunan ərazilərə sayca 8-ci səfəridir. Aslan Məmmədli, Ülkər Əliyeva, Loğman İsmailov, Səmaya Quliyeva, ATV Xəbər. Bugün onlar çox kövrəkdir. Hisslər bir-birinə qarışıb. Çünki məzun olmağın sevinci ilə məktəbdən ayrılmağın kədərini eyni anda yaşayır məzunlar. Bugün məzunlar üçün son zəng çalındı. Onların həyatında yeni mərhələ başlayır. 30 ildən sonra Zəngilan rayonu Ağalı kənd tam orta məktəbində də birincilər üçün ilk və məzunlar üçün son zəng çalındı. Məktəbin 4 şagirdi məzun oldu. Ümumilikdə bu il 98.647 şagird məzun adını qazanıb. Kimi sinif yoldaşının köynəyinə ürək sözlərini yazır, kimi də bəlkə də parta yoldaşı ilə sonuncu fotosunu çəkdirir. Bəli, bugün paytaxt və bölgələrlə yanaşı Qarabağda da son zəng qeyd olunur. Belə ki, Zəngilan rayonunun Ağalı kənd tam orta məktəbindən 4 şagird məzun olur. Ağalıda tikilən ilk məktəb və ilk məktəbində ilk məzunları olduğum üçün çox həyəcanlıyam həm də. Təbrik edirik sən. Çox sağ olun. 30 il əvvəl atam da burdan məzun olub. Mənim üzərimdə əziyyətə keçən bütün müəllimlərimə burdan təşəkkürlərimi bildirirəm. 30 ildən sonra müqəddəs Ağalı torpağımda ilk son zəng mənim şagirdlərim üçün çalındı. Onların sinif rəhbəri olmaqdan xüsusi qürur duyuram. 86 nömrəli tam orta məktəbdə məzunlarını yeni həyatın başlanğıcına böyük sevgi və coşqu ilə yola salır. İki
291 nömrəli ekologiya liseyində də son zəng çalındı. Məzunlar həm onları səsləyən müstəqil həyatın sevinç dolu qəhqəhəsindən, həm də 11 illik məktəbinin, müəllimlərinin və sinif yoldaşlarının ayrılıq qəhərindən təlatümlü hisslərə qapıldı. Məktəb direktoru, sinif rəhbərləri, müəllimləri məzunlara qədəm qoyacaqları müstəqil həyatlarında müvəffəqiyyətlər arzulayıb, onlara olan etimadı hər zaman doğrultmağı tövsiyə ediblər. Bir müəllim kimi, həm valideyn kimi çox xoşbəxtəm ki, mənə də bugünkü gün nəsib oldu. Hər birinə tələbə adını qazanmağı arzu edirəm və yolları açıq olsun. Biz çox həyəcanlıyıq, amma çox xoşbəxtdik ki, 11 illi biz qarırıq. Bugün 204 nömrəli tam orta məktəbdə də son zəng çalındı. O gözəl günlərimiz getdi. Son zəng tədbiri Nəsimi rayonu İlyas Əfəndiyev adına elitar gimnaziyada da qeyd olundu. Bildirildi ki, bu gün Azərbaycanın gələcəyi üçün savadlı və vətənpərvər gənclər yetişir. Bu istiqamətdə orta məktəblərdə şagirdlərə verilən bilik və bacarıqlar xüsusi rol oynayır. Məktəbin pedaqoji kollektivi məzunlara gələcək həyatlarında uğurlar arzuladılar. Məzunlarımızın bir çoxu xaricdə təhsil proqramı üzrə qəlbu proqramı əldə ediblər. Gimnaziyanı bitirən məzunlarımızı ürəkdən təbrik edirəm. Gələcək təhsil nailiyyətlərində uğurlar arzulayıram. Məzun adını daşıdığıma görə qürurluyam. Həmçinin məqsədə uyğun olaraq ABŞ Massachusetts Universitetinə illik təqaüdə qəbul olduğum üçün həyəcanlıyam. Ankara Məktəbi Məktəb Liseyində də son zəng tədbiri keçirilib. Müəllimlər 11-ciləri təbrik edib. Bütün məzunları, onların müəllimlərini, valideynlərini son zəng münasibəti ilə ürəkdən təbrik edirəm. Və onlara bol-bol şans, uğurlar arzu edirəm. Mənimlə bərabər məzun olanların və bizdən sonra məzun olacaq uşaqların təbrik edirəm, həyatlarında uğurlar arzu edirəm. Bugün son zəng çalınan məktəblər arasında 118 nömrəli tam orta məktəb də var idi. Əziz gün münasibətlə bütün məzunları təbrik edirəm. Məktəbi bitirdiyimə görə həm kədərlənirəm, ali məktəbə qəbul olacağıma görə də daha da sevinirəm. Həyatda büdürəməsinlər, həyat yollarında uğurlar arzulayıram. İnsan həyatında elə günlər, elə anlar olur ki, hər an yada düşür. Yadda qalan, xatırlana biləcək özəl günlərdən biri də məhz son zəng günüdür. Üzlərində həm sevinç, həm də kədər olan məzunlar 11 il öncə qədəm qoyduqları doğma məktəblərinə, əziz müəllimlərinə bugün son zəngin sədaları altında əlvida deyir. 11-cilər qəlblərinin simlərini titrədən zəngin səsi ilə tənəffüs üçün dəhlizə yox, uşaqlığın, yeniyetməliyin bitdiyi, gəncliyin başladığı dönəmə qədəm qoyur. Beləliklə, bugün 98.647 şagird məzun oldu. Əziz məzunlar, artıq sizi yeni məsuliyyətlər, yeni hədəflər gözləyir. 11 ildə dərsə gecikdim, müəllim aşağı qiymət yazdı. Birdən dərsi yaxşı öyrənə bilmərəm kimi o böyük zənn etdiyiniz problemlər artıq bitir. Çalınan bu zəng məktəbin son, uğurlarınızın isə ilk sədası olsun. Ağcəl Əsgərli, Əziz Əzizov, Gülçin Aslanlı, Ələkbər Baxşıyev, İsmail Əmirli, Əli Ələkbərov, ATV Xəbər. Bütün məzunlara həyatın yeni mərhələsində uğurlar arzulayırıq. Əfsuslar olsun ki, hər il son zəng günü bəzi məzunların avtomobillə qəza törətməsi xəbərləri yayılır. Bu ildə bu baş verdi. Ucarda məzun qəza törədib. Hadisə günorta saatlarında Ucar Zərdab yolunun rayonun Qazyan kəndindən keçən hissəsində baş verib. Qazyan kəndi məktəbinin məzunu 17 yaşlı Nüsrət Qasımovun idarə etdiyi Vaz 2101 markalı avtomobillə Zərdab rayonu sakininin idarə etdiyi Mercedes markalı maşın toqquşub. Nəticədə sürücü Nüsrət Qasımov, sərnişini 21 yaşlı Sənan Bağırov və digər avtomobildə olan sərnişin Zərdab rayonu sakini 30 yaşlı Fəridə Zeynalova müxtəlif xəsarətlər alıb. Onlar Ucar Mərkəzi Rayon Xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Oğuzun Padar kəndi ərazisində bir nəfərin ölümü, 4 nəfərin xəsarət alması ilə nəticələnən qəza baş verib. 2 avtomobilin toqquşması nəticəsində sürücülərdən biri İlqar Abbasov hadisə yerində dünyasını dəyişib. Digər sürücü Rəşid Sadov və 3 sərnişin müxtəlif dərəcəli xəsarətlər alıb. Onlar Şəki və Oğuz rayonlarındakı xəstəxanalara yerləşdirilib. Hadisənin baş vermə səbəbləri araşdırılır.
Siyazende 5 mertəbəli yaşayış binasında Xuraman Vəliyevaya məxsus mənzildə partlayış baş verib. Hadisə nəticəsində Vasif İsrafilov, 10 yaşlı İlqarə Mustafazadə və Banu Hüseynova xəsarət alıb. Yaralılar Siyazən müalicə diagnostika mərkəzinə çatdırılıb. İlk tibbi yardımdan sonra yanıq xəsarətləri alan Vasif İsrafilov müalicəsinin davam etdirilməsi üçün paytaxt xəstəxanalarından birinə göndərilib. İlkin ehtimala görə hadisəyə mənzilin sanitar qovşağına qaz sızması səbəb olub. Evdeydim, eşitdim ki, yaxınlarda partlayış oldu. Eşitdimi görə qaz açıq qalıb, işığı yandıranda partlayış oldu. Güclü bir partlayış idi. Digər iki az yaşlı uşaqlar isə bədəni müxtəlif dərəcəli xəsarətlər almışdır və ilkin cərrahi yardımdan sonra az yaşlı uşaqları cərrahi şöbəsində stasionar şəraitində müalicəsinə davam etdirilir. Gəncədə küləklə müşahidə olunan leysan fəsadlara yol açıb. Bir neçə küçədə, həmçinin şəhərin Sadıllı qəsəbəsində 20-dən artıq evin həyət yanı sahəsinə, zirzəmilərə su dolub, ev əşyalarına, fərdi təsərrüfatlara ziyan dəyib, ev quşları tələf olub. Şəhərin bəzi hissələrində elektrik enerjisinin verilməsində fasilə yaranıb. Arxa tərəfdə mənim qardaşım evdir. Oradan o yanına yuxarıdan, bu ayın yanına gəlin su gəlib, olanı zaburunu zada çırıb. Burada da qavaq bağlı suyun çıxmağa yeri yox. Bütün evlərin hamısı belə, tək bura yox. Yuxarıdan bəri hamısı. İndi görünür, bunu indi yuxarıdan o kanalın içi təmiz olsa, dayaz olsa belə şey alınmaz. Xan arxının, kanalının suyudur ki, bax, döyünər bu cəmadın evini zulümlə, qəpik quruşla yaratdığı, tihdiyi ocaqlarını nə günə qoyur. Daim belədir. Bir balaca yağış olan kimi bax bu vəziyyətdəyir. Astarada narkotik vasitələrin satışı ilə məşğul olmaqda şübhəli bilinən Ərçivan qəsəbə sakini İlkin Hüseynov tutulub. Ondan və köhnə tikilidən 4 kiloqram heroin və 1 kiloqramdan artıq metamfetamin aşkarlanıb. O, narkotik vasitələri şəxsiyyəti istintaqla araşdırılan İran vətəndaşından satmaq məqsədi ilə aldığını deyib, İlkin Hüseynov həbs edilib, araşdırmalar davam etdirilir. Bakı bağlarında bir sıra kommersiya obyektlərində və fərdi yaşayış evlərində içməli sudan qanunsuz istifadə halları aşkarlanıb. Dövlət Su Ehtiyatları Agentliyindən verilən məlumata görə Abşeron rayonu Novxanı qəsəbəsində yerləşən quşçuluq təsərrüfatı obyektində, Novxanı çimərliyi ərazisində yerləşən bir sıra istirahət mərkəzlərində suyun talanması faktları aşkar edilib. Sumqayıt şəhəri Corat bağları Göygöl küçəsində fərdi yaşayış evlərinin tikintisi ilə məşğul olan şəxslər də inşaat işlərində öz başına çəkilən su xəttindən istifadə edib. Aşkarlanan bütün qeyri-qanuni su xətləri və birləşmələr ləğv edilib. Obyekt və ev sahiblərinə xəbərdarlıq edilib ki, bu hal təkrarlanarsa sərt nəzarət tədbirlərinin görülməsi üçün hüquq mühafizə orqanlarına müraciət olunacaq. Təxminən 2 aydır Kənd Təsərrüfatı Naziri vəzifəsinə təyin olunan Məcnun Məmmədov jurnalistlərin suallarını cavablandırıb. Məcnun Məmmədov sel və daşqınlardan zərər çəkən fermerlərə veriləcək suğorta ödənişlərindən, nazirlik daxilində nəzərdə tutulan kadr islahatlarından danışıb. Sığorta olunmuş bütün əkin sahələrinin sahiblərinə ödəniş ediləcək. Kənd Təsərrüfat Naziri Məcnun Məmmədov deyir ki, son vaxtlar müşahidə olunan təbii fəlakətlər aqrar sığortanın vacibliyini bir daha göstərir. Dəymiş zərərlər bu günləri sığorta, aqrar sığorta fondunun ekspertləri tərəfindən qiymətləndirilir. Əlbəttə ki, sığorta olunmuş bütün fermerlər, onların əkin sahələri, iş adamlarının əkin sahələri müvafiq olaraq qiymətləndiriləcək və onlara ödənişlər həyata keçiriləcək. Sığortanın nə qədər önəmli olduğunu təbiətin şıltaqlığı bizə ildən ilə göstərir və ona görə də bütün fermerləri, iş adamlarını aqrar sığortaya qoşulmasına və könüllü sığorta etdirmələrinə bu minvalla dəvət edirəm. Artıq 2 aya yaxındır Kənd Təsərrüfat Naziri vəzifəsinə təyin olunan Məcnun Məmmədov kadr islahatlarından da danışdı. Nazirlik daxilində kadrların diaqnostikasını aparırıq. Diaqnostikanın nəticəsində əlbəttə ki, Cənab Prezidentin qoyduğu tələblər qarşısında o hədəflərə çalışacaq kadrlardan bir yerdə işimizə davam etdirəcəyik. Əlbəttə ki, komandada, bu komandada çalışmaq istəyən, sektorda işləyən, sektorda anlayışı olan digər insanları da komandaya qoşulmağa dəvət edirəm. Sənan Bəhrəmli, Azər Nağıyev, ATV Xəbər. Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin önəmli hissəsi olan Sumqayıt Yalama Dəmir Yolu xəttində yenidən qurma işlərinin 53% uğurla tamamlanıb. Sumqayıt Yalama Dəmir Yolu Azərbaycanın tranzit logistika potensialının gücləndirilməsində önəmli rol oynayan Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin reallaşdırılması istiqamətində görülən işlər çərçivəsində yenidən qurulur. Sumqayıt
Qayıq Yalama dəmir yol xəttinin başlanğıc stansiyasındayam. Burada aparılan təmir bərpa işləri tamamilə yekunlaşıb, 800 metrlik reyslər quraşdırılıb. Görülən işlər də qatarların sürətinin artmasına səbəb olacaq. Yük qatarları saatda 80 km, sərnişin qatarları isə 140 km sürəti artacaq. Abşeron yarımadasını ölkəmizin şimal sərhədi ilə birləşdirən yolun ox üzrə uzunluğu 167.7 km, açılmış uzunluğu 362.8 km təşkil edir. İki xətli Sumqayıt Yalama dəmir yolunda yenidən qurma işləri daşımalarla bərabər aparılır. Yolun bir xətti yenidən qurularkən digərində qatarlar hərəkət edir. Bugünədək yolun 200 kilometrlik hissəsində yeni rels şəbəkəsi quraşdırılıb. 174 kilometr dəmir yolu ilkin hərəkəti açılıb, 95 körpü, 225 dairəvi su ötürücü boru, 13 ədəd heyvan keçidi və 7 ədəd yerüstü piyada keçidi inşa edilib. Bura Hacı Zeynalabdin Tağıyev stansiyasıdır. Burada da xətlərin yenidən qurulması işləri tam sürətlə davam edir. Hazırda bu xətlərdə cilalanma və qaynaq işləri aparılır. Yol boyu 13 ədəd yerüstü piyada keçidinin və 32 ədəd eyni səviyyəli dəmir yolu keçidinin tikintisi də planlaşdırılır. Yaşayış mərkəzlərindəki stansiyalarda inşa ediləcək yerüstü piyada keçidləri fiziki məhdudiyyətli insanlar üçün liftlərlə təchiz olunur. Məhz bu hissənin yenidən qurulması Azərbaycanın tranzit logistika potensialının gücləndirilməsinə böyük töhfə verəcəkdir. Bu yolları biz təmir etməklə nə əldə edirik? Yüklər və gələcəkdə sərnişin daşıma daha tez, təhlükəsiz mənzil başına çatacaqdır. Bu dəhlizin cəlb ediciliyi artacaq, daha çox biznes müştəriləri cəlb edə biləcək. Qeyd edək ki, Hindistandan və İran körfəzindən yüklər şimal-cənub nəqliyyat dəhlizi vasitəsilə Rusiya, Qərbi Avropa, Baltikyanı və Skandinav ölkələrinə çatdırılacaq. Yenidən qurma işlərinin 2024-cü ilin sonuna başa çatdırılması planlaşdırılır. Turanə Tağızadə, Rəsul Cəfərov, Səmaya Quliyeva, ATV xəbər. Qardaşım İlham Əliyevin və Azərbaycan xalqının 6 fevral zəlzələlərindən sonra millətimizə göstərdiyi həmrəliyi heç vaxt unuda bilmərik. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycan səfərindən qayıdarkən təyyarədə jurnalistlərin suallarını cavablandırarkən belə deyib. Bildirib ki, Türkiyə xalqı kimi azərbaycanlılar da zəlzələdən zərər çəkənlər üçün səfərbər olub dərhal hərəkətə keçdilər. Üstəlik seçki prosesində də Azərbaycan xalqının mənəvi dəstəyi unudulmamalıdır deyən Ərdoğan regiondakı vəziyyətə də toxunaraq qeyd edib ki, Bakı ilə İrəvan arasında sülh prosesinin irəliləməsi Ermənistanla münasibətlərinin normallaşması üçün əhəmiyyətli dərəcədə fayda verəcək. Bu fürsəti əldən verməmək üçün bütün aidiyyatı tərəflərdən məsuliyyətlə hərəkət etmələrini gözləyirik deyən Ərdoğan, Paşinyanın dəvəti qəbul edib andışma mərasiminə gəlməsini mühüm addım adlandırıb. Paşinyanın Azərbaycanın ərazi bütövlüyünü tanıya biləcəkləri ilə bağlı son bəyanatı da bu mənada mühüm əhəmiyyət kəsb edir deyə Türkiyə lideri qeyd edib. Zəngəzur dəhlizinin hələ də açılmaması məsələsinə gəlincə Türkiyə prezidenti əmindir ki, bu məsələdə problem Ermənistanla deyil, İranla bağlıdır. İranın Zəngəzur dəhlizi ilə bağlı belə münasibət sərgiləməsi həm Azərbaycana, həm də Türkiyəni məyus edir. Ümid edirəm ki, tezliklə bu problemin öhdəsindən gələcəyik. Əgər buna müsbət yanaşsalar, bugün Türkiyə, Azərbaycan, İran həm avtomobil yolu ilə, həm də dəmir yolu ilə bir-birinə inteqrasiya olunar. Bəlkə də Pekin-London xətti də açılardı deyə Türkiyə lideri qeyd edib. Cənub qonşumuzdan söz düşmüşkən, İranda hicabsız qadınlara qarşı qərəzli yanaşma davam edir. İranlı qadınlar hicab taxmadıqları halda avtomobillərinin müsadirə olunacağı ilə hədələnir. Polis məmurları hicabsız qadınların olduğu evlərə gələrək ailə üzvlərinə birbaşa xəbərdarlıq edir və hətta bəzilərinin maşınlarını özləri ilə aparır. İran hakimiyyətinin vətəndaşlara qarşı represiv siyasətinin nəticəsidir ki, hazırda polislər açıq hədəf halına gəlib. Qərb bölgə qərargahının kəşfiyyat və əməliyyatlar üzrə müavini kimi adı hallanan İran ordusunun quru qoşunlarının zabitlərindən olan kapitan Səccad Məhərəmzadə Təbrizdə 4 güllə vurularaq öldürülüb. Kermanşahda da Sepah zabiti Mehdi Şəhməlikinin həyatına son qoyulub. Bildirilir ki, həmin zabit və digərləri bir şübhəlini həbs etmək üçün göndərilib. Bu zaman silahlı qarşıdurma yaşanıb. Digər zabit ayağından yaralanıb. Qeyd edək ki, Mehdi Şəhməliki son 2 gün ərzində Kermanşahda öldürülən sadəcə 2-ci Sepah zabitidir. Yəzd, Bəykəndi və digər şəhərlərdə isə represiv molla rejiminə qarşı etirazlar çərçivəsində Sepahın bazası, hökumət idarələri, Ruhullah Xomeyni və Əli Xameneyinin bannerlərini azadlıq sevər gənclər yandırıb. Türkiyə ordusu Suriyanın şimalındakı Təl Rifat və Münbiç bölgələrində terrorçuların mövqelərinə endirdiyi zərbələrlə
41 terrorçunu zərərsizləşdirib. Türkiyənin Milli Müdafiə Nazirliyinin məlumatında qeyd olunur ki, YPG terrorçuları tərəfindən bölgədəki Türk hərbi mövqelərinə hər hansı hücum və ya top ateşi davam edərsə, onlara qarşı sərt cavab tədbirlər görüləcək. Qeyd edək ki, terrorçulara qarşı əməliyyatlarda pilotsuz uçuş aparatlarından da istifadə edilib. Ümumilikdə ötən həftənin sonundan bu yana məhv edilən YPG PKK terrorçularının ümumi sayı 53-ə çatıb. Ukrayna ordusu Rusiya silahlı qüvvələrinə qarşı uğurlu əks hücum əməliyyatlarını davam etdirir. Ukraynalı hərbçilər Blagodatnidən sonra Makarivka qəsəbəsini də Rusiya ordusundan azad edib. Bu barədə məlumat verən Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyar bildirib ki, ordu Bakhmut istiqamətində də irəliləməkdə davam edir. Cənubda iki istiqamət üzrə 300-1500 metr arasında irəlilədiklərini diqqətə çatdıran Malyar, əskərlərin möhkəm müdafiə olunduğunu və heç bir mövqe itirmədiklərini bildirib. Rusiya ordusu isə Ukrayna şəhərlərinə raket zərbələrini davam etdirir. Odessa şəhərinin müxtəlif istiqamətlərindən vurulması nəticəsində azı 3 dinç sakin həlak olub. İyunun 17-sindən Azərbaycandan Səudiyyə Ərəbistanına müqəddəs həc ziyarətinə səfər başlayır. Qafqaz Müsəlmanları İdarəsindən mətbuat xidmətindən verilən məlumata görə 1440 Azərbaycanlı zəvvar 8 təyyarə reysi ilə 17-21 iyun tarixlərində ziyarətə yola düşəcək. Qeyd edilib ki, həc ziyarətinin başa çatmasından sonra zəvvarlarımız təyyarə reysləri ilə 5-11 iyul tarixlərində vətənə qayıdacaq. Heydər Əliyev müasir Azərbaycanın qurucusu və banisi olduğu kimi bugünkü parlamentində banisidir. Milli Məclisin Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr olunan xüsusi iclasında bu fikirlər səsləndirilib. Ulu Öndərin xilaskarlıq missiyasından danışan millət vəkilləri qeyd edib ki, müstəqil Azərbaycan Heydər Əliyevin şah əsəridir. Fəxr edirik ki, Heydər Əliyevin xilaskarlıq missiyası Milli Məclisdən başlayıb. Parlamentin Heydər Əliyevin 100 illiyinə həsr olunan xüsusi iclasında spiker Sahibə Qafarova belə dedi. Qeyd etdi ki, Heydər Əliyevin parlamentə rəhbərlik etdiyi 4 ay ərzində 96 qanun və qərar qəbul edilib. Heydər Əliyevin parlamentə rəhbərliyi Milli Məclisə siyasi mədəniyyət gətirdi. Qanunvericilik orqanının ruhunu kökündən dəyişdi. Parlament ölkədə baş verən mürəkkəb və ziddiyyətli ictimai siyasi hadisələrin açıq və demokratik şəraitdə müzakirə edildiyi real hakimiyyət orqanına çevrildi. Millət vəkili Razi Nurullayev Heydər Əliyevin Azərbaycanı qorumaq üçün əziyyətli yollardan keçdiyini bildirdi. İqtidardan müxalifətə çevrilənlər Heydər Əliyevlə əməkdaşlıq etməli idi. Onu yıxmaq, hakimiyyətdən salmaq üçün gecə gündüz ayağının altını qazmalı deyildi. İmkan vermədilər ki, Heydər Əliyev gücünü tam olaraq xalqın rifahına yönəltsin. Məcbur oldu ki, ölkəni yenidən xaosa çevirmək istəyənləri də neytrallaşdırmağa güc sərf etsin. Millət vəkili Fazil Mustafa bildirdi ki, Heydər Əliyev xarakteri, zəkası və fırtınalardan sahilə salamat çıxardığı Azərbaycanla böyüklüyü qazanmış şəxsiyyətdir. Zaman böyük siyasət adamı Heydər Əliyevə qarşı İnkarçılığa, ədalətsizliyə, tənqidə və bəzən də təhqirə qədər varan müxalifətçiliyimizin iflasını bizlərə göstərdi. Heydər Əliyev həm də öz qoyduğu irs ilə bizim müxalifətçilik anlayışımızı, dövlətçiliyə baxış bucağımızı dəyişdirdi. Çıxışlardan sonra Heydər Əliyevin 100 illiyi ilə bağlı bəyanat qəbul edildi. Bəyanatda Heydər Əliyevin Sovet Azərbaycanına rəhbərliyi, sonra da müstəqil Azərbaycanın lideri kimi gördüyü tarixi işlərə diqqət çəkilir. Qeyd olunur ki, Heydər Əliyevin siyasi kursu Prezident İlham Əliyevin rəhbərliyi ilə uğurla davam etdirilir. Onun ən böyük arzusu Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə 2020-ci ildə şərəflə yerinə yetirildi. Torpaqlarımız işğaldan azad olundu. Nə qədər Azərbaycan var, Heydər Əliyev yaşayacaq. Ulu öndərin ideyaları xalqımıza yeni-yeni qələbələr qazandıracaq. Zümrüd İbrahimova, Yunis Əhmədli, ATV Xəbər. Sabah, iyunun 15-i Milli Qurtuluş günü qeyd ediləcək. Bu tarix Azərbaycanın müstəqilliyinin qorunub saxlanmasında, möhkəmlənməsində, ölkənin inkişafında müstəsna rol oynayan, daim xalqına arxalanan və xalqına arxa dayaq olan ümumilli lider Heydər Əliyevlə bağlıdır. Nərimanov rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Qurtuluş günü münasibəti ilə keçirilən konsertdə bildirilib ki, Heydər Əliyev müstəqilliyin qorunması, Azərbaycan dövlətinin dayaqlarının möhkəmləndirilməsi, ölkənin inkişafı və dövlətçilik tariximizin müasir mərhələsinin davamlılığını təmin etmək kimi şərəfli bir vəzifəni yerinə yetirməklə adını Azərbaycan tarixinə qızıl hərflərlə yazdırdı. Ulu öndərin siyasətini uğurla davam etdirən Prezident İlham Əliyev Azərbaycanın qüdrətinin daha da artırdığı dünyada söz sahibinə çevirdi. Qeyd edək ki, konsertdə tanınan incəsənət nümayəndələrinin ifasında mahnılar səslənib, sakinlər konsert proqramını böyük coşqu ilə qarşılayıb.
Bugün Azərbaycan uğurlu iqtisadi nəticələr nümayiş etdirir. Ölkədə ümumdaxili məhsulun həcmi 3-4 dəfə artıb. Kəskin yoxsulluğa son qoyulub, işsizlik 50%-dən 5,5%-ədək azalıb. Bu barədə BMT-nin dayanıqlı inkişaf məqsədləri layihəsi çərçivəsində 2030-cu ilə doğru Azərbaycanda sosial-iqtisadi inklüzivlik mövzusunda keçirilən konfransda məlumat verilib. Baş nazirin müavini dayanıqlı inkişaf üzrə Milli Əlaqələndirmə Şurasının sədri Əli Əhmədov bildirib ki, bu vaxta qədər Azərbaycan BMT-nin dayanıqlı inkişaf məqsədləri layihəsi çərçivəsində 3 könüllü hesabatını təqdim edib. 4-cü milli hesabatın 2024-cü ildə təqdim edilməsi planlaşdırılır. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev isə növbəti ildə 4 reabilitasiya mərkəzinin istifadəyə verilməsinin planlaşdırıldığını qeyd edib. Əgər 2018-ci ildə Azərbaycanda sosial xidmət müəssisələri və reabilitasiya mərkəzlərinin toplam buraxılış gücü ildə 10 min nəfər idisə, artıq keçən il 50 min əlilliyi olan insanımıza biz xidmət göstərmişik. Növbəti dövrlərdə bu gücün 100 minə qaldırılması önəmlidir bizim üçün. Çünki Azərbaycanda bugün 500 minə qədər əlilliyi olan insanlarımız var və hər il ən azı onların 25-30% bu reabilitasiya segmenti ilə əhatə olunmalıdır. Ona görə də növbəti çağırışlarımızdan biri də məhz budur. Azərbaycan Birləşmiş Ərəb Əmirliklərinin dövlət xidmətləri bağlı beynəlxalq forum təşkil edilib. Asan Xidmət və Birləşmiş Ərəb Əmirliklərinin Kabinet İşləri Nazirliyinin birgə təşkilatçılığı ilə baş tutan tədbir ümumilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunub. Forum yeni idarəetmə erasının başlanğıcı, dövlət xidməti, rəqabətlilik və davamlı inkişaf üzrə əlaqələrin tədqiq edilməsi mövzusuna həsr olunub. Forumda yerli qurumların, özəl şirkətlərin və ölkəmizdə akreditə olunmuş diplomatik nümayəndəliklərin ümumilikdə 200-dən çox nümayəndəsi iştirak edib. Tədbir çərçivəsində müasir dövrün çağırışlarına cavab verə biləcək innovativ həllər barədə geniş müzakirələr aparılıb. Forumda Azərbaycan Birləşmiş Ərəb Əmirlikləri əməkdaşlığı keçmişdən gələcəyə və Azərbaycan Birləşmiş Ərəb əməkdaşlığı güclü tərəfdaşlıq mövzularında video çarxlar nümayiş etdirilib. Sonda Birləşmiş Ərəb Əmirliklərinin Kabinet İşləri Naziri Məhəmməd Əl-Qərqaviyə asan xidmətlə səmərəli əməkdaşlığa görə Azərbaycan Respublikasının medalı təqdim olunub. Birləşmiş Ərəb Əmirliyi bu sahədə kifayət qədər inkişaf etmiş, öz modelləri olan, öz həlləri olan bir ölkədir və bu iki ölkə arasında geniş təcrübə mübadiləsinin aparılması, fikir mübadiləsinin aparılması və Azərbaycanın ASAN modelinin Birləşmiş Ərəb Əmirliyində və onların hökumət akselerasiya proqramı və digər innovativ həllərinin Azərbaycanda tətbiqi ilə bağlı geniş fikir mübadiləsi və razılıqlar əldə olundu. Hər iki ölkə çalışır ki, yeni nəsil texnologiyalara əsaslanıb yeni xidmətlərin inkişafına bircə töhfə versin. Asan xidmətin təcrübələrindən biz də səmərəli şəkildə istifadə edirik. Bu təcrübələrə yiyələnməyə çalışırıq. Həmçinin bizim innovasiyalar sahəsində fəaliyyət göstərən peşəkar ekspertlərimiz var ki, onlar Azərbaycanla əməkdaşlıqda öz töhfələrini verməyə hazırdır. Gəncə şəhəri ərazisində 2014-cü ildə salınan qəsəbədə fəaliyyət göstərən Xocalı rayon Kosalar kənd tam orta məktəbi 100 illik yubileyini qeyd edir. Bir əsr yaşı olan məktəbin maraqlı tarixi var. Bu barədə hazırlanan reportajı izləyək. 100 il öncə Xocalının Kosalar kəndində Qaçaq Mahmudun 15 otaqdan ibarət şəxsi evində məktəb fəaliyyətə başlayır. Kosalar məktəbi təxminən 60 il həmin binada fəaliyyət göstərib. Təbii ki, zaman keçdikcə tələblər dəyişir və ev binasının məktəb kimi istifadə edilməsi çətinləşir. Sovet dövründə yeni məktəb binasının tikilməsi üçün dəfələrlə müəllimlərin, şagirdlərin, əhalinin adından Moskvaya məktub göndərilsə də, rayonda rəhbər vəzifələrdə çalışan ermənilər buna mane olur. Yalnız Ulu Öndər Heydər Əliyev 1969-cu ildə hakimiyyətə gəldikdən sonra Kosalar kənd sakinlərinin arzusu gerçəkləşir. Heydər Əliyevin xüsusi göstərişi ilə yeni məktəb binasının inşasına başlanılır. Kəndimizə ziyalı insanlar, savadlı insanlar, dövrü zamanın 10 uşaqlı analar adından Ulu Öndərimizə məktub yazdılar. Ulu Öndərimizin göstərişi əsasında 1978-ci ildə həmən məktəb tamamilə inşa olunaraq biz şagirdlərin ixtiyarına verildi. Və mən özüm də həmən ili 4-cü sinifə getmişəm həmən məktəbə. O məktəbə məni ilk dəfə yadımdan çıxmaz. Daim əlimdən tutub aparıb. O məktəbə pləkənlərlə çıxmışam və qarşıma gözəl bir xanım çıxıbdı. Uzun saçlı gözəl xanım.
Sonra bilmişəm ki, bu mənim müəlliməm Zərif müəlliməmdir. Mən Şuşa Pedagoji Texnikumuna qəbul olmuşam. Ondan sonra yenə doğma məktəbimə qayıtmışam. O məktəb mənim üçün müqəddəs bir ocaq olub. 1992-ci il may ayının 9-u Kösalların işğalından sonra kənd əhalisi digər rayonlarımızda məskunlaşır. Kösalar kənd məktəbi isə əvvəlcə Gəncənin Hacıkənd qəsəbəsində 2014-cü ildən şəhər ərazisində salınan qəsəbədə fəaliyyətini davam etdirir. Xain ermənilər işğal dövründə Kösalar kənd orta məktəbinin daşını daş üstündə qoymayıb. Heç fotosu da günümüzə gəlib çıxmayıb. Kubikdən olduğu üçün mişar daşından onun bir dənəsinə qədər daşıyıb aparırlar. Bu gördüyünüz şəkillərdə tarixi şəkillərin ayrı-ayrı hissələrini bir şəkildən birləşdirib rəssam müəllimlərimizlə belə bir şəkillər ərsəyə gətirmiş ki, indiki nəslin heç olmasa o məktəb barəsində təsəvvürü olsun. Bugün Kösalar məktəbi 100 illiyini qeyd edir. Mövcud olduğu bir əsrdən başına daha nələr gəlmədi ki? Nələrə şahid olmadı ki? Təhsil ocağında bir vaxtlar təhsil alanların bəziləri sonradan elə həmin məktəbin nümunəvi müəllimlərindən olub. Xocalının Gəncədə yerləşən Kösalar kənd orta məktəbinin 100 illik yubileyi mərasimində məktəbin ziyalı məzunları ilə yanaşıb, qocaman müəllimləri də xatirəsini bölüşüb. Ürəyim oradadır. Hər vaxt istəyərəm ki, gedəm ora. Tarixi məktəbin 100 illik yubileyi münasibəti ilə keçirilən tədbirdə gənc nəslə təhsil ocağının tarixi, müəllimləri və yeniyetmələrinin qazandığı uğurlardan söhbət açılıb. Kösalar kəndinin və məktəbinin tarixinə həsr olunan kitablar təqdim olunub. Mədinə Niknəcad, Saadət Ayazqızı, Rüfət Bayramov, Zümrüd İbrahimova, ATV Xəbər, Gəncə. ATV Xəbərdən bugünə çatdıracaqlarımız bu qədər. Bizi izlədiyiniz üçün təşəkkürlər. Gecəniz xeyrə qalsın.